Bakıda 4000 manatlıq oğurluq edən şəxs saxlanılıb. Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsi və 6-cı polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində fevral ayının 10-unda Bakı şəhər sakini İsayevə məxsus avtomobildən notebook və flashkart oğurlamaqda şübhəli bilinən Şəmkir rayon sakini Pənahov saxlanılıb. Ətrafında aparılmış əməliyyat tədbirləri ilə onun bu il fevralın 7-sindən aprelin 14-ünə dək olan müddətdə rayon ərazisindəki bir aptekdən 1400 manat pul sənədlər və 500 manat dəyərində dərman preparatları, 3 mağazadan isə 120 manat pul, 2200 manat dəyərində tütün məmulatı və ərzaq məhsulları uğurlaması da müəyyən edilib. Faktla bağlı araşdırmalar davam etdirilir.